Pambıqla baş kəsmək deyimi adətən bu hallarda işlədilir. Sən adamın üzünə gülürsən, amma onun xəbəri olmadan quyusunu qazırsan. Bu vəziyyətdə həm mimikan, həm səsin, həm sözlərin bal kimidir. Götür çörəyin üstünə yax ye, o dərəcədə. Amma sonra baxırsan ki, adam səni kürəyindən bıçaqlayıb. Yox, əgər müəllim acı, sizin dediyiniz o tikanlı sözləri bu mimika ilə və xoş səslə deyirsə, əlbəttə ki, şagird onu ciddi şəkildə analiz eləyəcək. Hərdən deyirlər ki, uşaqdır da, heç nədən başı çıxmır. Elə deyil, 3 yaşından, 4 yaşından bağçadakı uşaqlarla siz söhbət eləsəz, əgər onun dilindən onu çıxarmağı bacarsaz, görün nələr danışar. Bəs nə üçün körpə uşaqlara psixoloqlar şəkil çəkdirirlər? Uşaq bəzən hiss etdiyi duyğunu, beynindən keçən fikirləri sözə çevirib qarşı tərəfə çatdıra bilmir. Belə uşaqlar var. Demək istəyirəm ki, müəllimlər yaşından, xasiyyətindən, davranışından asılı olmayaraq bütün uşaqları ciddiyə almalıdırlar. Müəllimlərin ən sevdiyi sözlərdən biri nədir? Çox sakit, ağıllı uşaqdır. Əslində ən çox ondan qorxacaqsan. Adətən ən çox onlar yaralı olurlar. Bu onun müdafiə mexanizmidir. Az danışmaq, hadisələrə reaksiyasız qalmaq, hətta sanki yoxmuş kimi, eynilə bax, özlərini imkan olsa, onlar o kamuflaj deyirlər, tamamilə gizlədərlər. Yəni müəllimlər sevinməsin ki, bu çox tərbiyəli, ağıllı uşaqdır, onunla hər şey qaydasındadır. Bəlkə də o çox danışandan, sənin üzünə arada belə qabarandan daha çox onunla məşğul olmalıdır.